Çekil sen bro. Des sen öl. Gözde onda bir tane saçımı düzeldim. Çek bro. Bura bizim dilde dese bak benim meylem. Rapper dilinde dese mahud ma gero. Rus dilinde dese maya ulica. Arab dilinde dese benim vela hamuşamdı ma bro. Hamı soruşur ki la fam, la celebrity, bu kadar şan şöhret, sen bu mahalleden niye köçmürsen? Freestyle'ı sizlere öğreteceğim. Küçelerin hör... Ay bala, sen niye redd olmursan bizim mahalleden? Shut the fuck up, bitch! Buralar benim için çok doğmadı. Ona göre ben buradan köçebilmerim. Buralar olmasaydı, ben de olmazdım. Bilirsen hem de, rapper true olmalıydı. Eğer track'ında sen deyirsen ki, ben malikanede yaşarım, demeli sen malikanede yaşamalısın. Deyirsen ki, eğer etrafımda kızlar, gang gang chillin, ele de olmalıydı. Ama deyirsen ki, ben track'lerimde dava eləyirəm ve sen onu eləməlisən, you know? Aa sen xeyir ola maşını mənim yerimdə saxlamısan. O zor eləmişəm. Sənin maşının var yerində olsun. Abi belə de ki mən özüm maşınam. Qalfiyə maşını. Ya partladacağım bu oyunu. Elə bil ki məni topazdan seçiblər. Kızımın sifəti düpbədüz de elə bil ki üstündən kamazla keçiblər. Bir gün kardeşlerim yortacaq səni zakazla keçiddə. Kardeşlerimin sifəti qıpqırmızı da elə bil ki qapaza öyrəşiblər. Yes, heç kim istəmir ölməyimi, küçələr saxlayır hörmətimi, mənim yerimə qoya bilməzsən özgəsini, dağıdıram bitləri necə Azərbaycan əskəri ermənini ma bro. Ey, MC Tapanca yazar sadə, bu işdə əcdahayam ama ki deyiləm Qafarzadə, ənimdə high fashion, burada da əsil rap nation. Ey, yo yo Togiş bax, çək gör kim gəlir. Bu Azərbaycanca desək mənim qardaşım. Rusca desək my brat. İngilizce desək my bro. Alban dilində desək vədək. Vədək də varsan ha. Bu kimdir? Bro, bu mənim homimdir Togiş. Mənim kariyeram haqqında dokumentalni film çəkir. Nəyin haqqında? Kariyeram haqqında. Zor. Sigetin var brat? Çəkən deyirəm burada. Küçələrdən səslər. Küçələrdən səslər. Adımız küçələrdə əzbər. Küçələrdən səslər. Okey. Qaqa, indi belə pis çıxmasın. Mən 3 ildir bu MC Tapancanın prodüseriyəm də. Belə prodüser sözündən xoşum gəlmir. Ona görə mənə direktor deyirlər. Ha, bizdə batılcasansa fikrindən daşınma. Yaşayırıq lüks, qarajımızda ən bahalı maşınlar. Mənlə batılcasansa vidalaşırsan başınla. Okey. Qaqa, perspektiv deyəndə ki... Perspektiv deyəndə ki... Ha, üzləşmisən əcəlinlə, boğacam səni xəzərimdə, ətrafımda adamlarım əylənirlər. Yo, var perspektiv, nə yalan deyim, var. Yəni olmasa da inşallah olar. MC Tapancanın ən üstün cəhəti onun tərzidir. Burada MC Tapanca küçələrin səsi yanımda Master V. Mən bu sənətə girdim, o mənə pas verdi. Yəni qaqa, MC Tapanca çox turudur. Düz indi bu söz də öyrədib bilmirəm, indi düz deyirəm, səhv deyirəm, amma çox turudur. Bunun yani farkı odur ki, obistler hamısı qərbi kopyalayır. Ama bu kopyalamır. Hedefimiz az rapdi. Mənlə en son girmek istediğin yer pasteldi. Kızlarımın razmeri en büyük ölçü, Master V ile eyni razmerdi. Yes, Sirski from the hood. Yeah, boy, yeah, boy. Ha, bu hayat çetinliği... Maşın yazı geldi, oraya. Oraya, git, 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 git. Qaqa, hamısı. Hamısı, bu dəqiqə xayibdə olanların hamısı. İstəyirsən ad çəkim. Bax, Eldar Savaş, Amit Tete, Hilal Demo, Patriot Mamet, ay canım sənə desin Qara Mehdi. Bunlar hamısı, hamısı. Back to the black tapanca MC Tugan, Tugan. Master V, Die Diamond Energy, Big Pan, Biggie. Bu stil küçələrdən səs səsəcə tufan, tufan. Bunları səs, buraları zəb, bakıyorum van. Let's go. Master V for the cream. Bu MC Tapancanın kariyerası için kardeşim çok şeyler. Yes bro. Bak bitlerini özüm yığıram. Master V on the track. Bak tracklerinin zapsını özüm təşkil edirəm. Yes, sound engineer. Konsertlerini təşkil edirəm. Organization. Konsert demişken bak bugün akşam partladır da qaqam partladır. Yes, bugün akşam partladırıq, that's it. Biletlerin hamısı satılıb qaqa. Ama seni keçirdirik kamerayla. Çekib hamıya yayarsan ya. Narahat yes, olma. Seni keçirdəcəyik. Çek hamıya göstər. Əsil motherfucker talk shit necə olur mu bro? Yes, Sirski.
Basket benim hayatımdı, lifestyle'ımdı. LeBron James, Michael Jordan, Kobe Bryant, Derrick Rose, top pahalıymış. Bak bunlar bana basketi sevdirdi. Shit! Ben basketle ilk adımlarımı atanda bilirdim ki 3 adımdan artık atmak olmaz. Aa, yeri gelmişken Master Wee de güclü basketbol oynuyor. My man crazy. Wee, onlara slam dunk göster. Long shot. Gaga, benim için futbol değil, basketbol mühendik değil. Ha, oka. Oradan el bir City'ye borçlu vur. Ha, gaga, PSG'ye de bir kalebe yaz da, celer. Ha. 100 maat vur oraya mühendikti maratonla. Get bakım hiç ne yoktu. Get bakım derim. Hiç ne yoktu. Hiç ne yoktu gözde. Gözde gözde. Zan gözde gözde gözde. Ayy bakım yürelim. Narat olma ben billem narat olma. Çeşti. Yok. Besbele. Yok. Down box ayaklı yacı. Elim ağrıyım. Ayy narat olma ben bilirim de bunu. Çeşti. Ay yok geçmedi. Görsen çeşti ben durdum mu? Yes, ben şimdi göstereceğim freestyle nece olur mu broski, listen. Yo, yaşıyorum thug life, hayatım freestyle'di. Yaşıyorum luxuries, bu benim için lifestyle'di. Üstümde Uzi var, ele bil ki buraya İsrail'di. Bre, o MC'leri terk edip gidipler, ele bil olan İsmail'di. Başa düştün de Ögey Ana filmine atılka verdim. Neceydi ma bro? Neceydi? Yes sir. Ha, o MC'ler bilmirler ne yazırlar, onlar sözlerini random atırlar. Ha, altına kardon serpip yatırlar. Mem konsertime gelenler bütün hamı ıslanır, ele bil ki onları fontana atırlar. Ma broski! Yes! Gördün de sen bunu, gördün de nece olur esir freestyle. Ha? Ma broski from the hood. Yes, that we do, man. Kaka. Любой артист üçün ən əsas şey praktikadır. Bu nə qədər çox çıxış eləsə, o qədər də bomba olacaq. Yəni belə çox asan. You know, mən həmişə ən cool səhnələrdə yer alıram. Master Wee bilir ki, mənim özümə xas auditoriyam var və onlar bilirlər mənə nə lazımdır. Mənim özümə xas riderim var, my bro. That's how we do, man. Damn, son. Qaqa, bir sən indi elə bir vəziyyət deyil də, yəni ki, orada çıxış eləmirəm, buranı bəyənmirəm, nə bilim, buranın stolları xoşuma gəlmir. Harada çörək var, orada da çıxış eləmək lazımdır. Çörəyə təpi atmaq olmaz. Bu qanundur. Listen, mən bunu pul üçün etmirəm. Mənim özümə xas auditoriyam var və onlar məni sevirlər. Every time freaklər arxamdadır, arxamda minlərcə freaklər var və onlar bilirlər onlara nə lazımdır və mənə nə lazımdır. No money talks, no ops my bro. Kaka, bu auditoriya elə şeydir ki, gərək olsun da, başa düşsə. So, çəkdin. Gedək, kaka. Gedək, mən biraz oran, biraz oran yaxşı ilə, əllərdən qurbanı, əllərdən qurbanı. Let's go. Master we for the criminal. Yaşayırıq bu həyatı maksimal. Hər gün sanki bir serial. Pulları çəkirik terminal. Kaka, bu günləri konkret partlatmalıyıq. I'm ready, mən hazıram. Sənin özdə o fişkan var ya, səhnədən camatı üstətürlər. Göstərim bro onu sənə, bir dənə bax. Bir dəqiq otur. Onu kategorik eləmirsən. Birincisi səndən tələb edirəm. İkincisi də xahiş edirəm. Eləmə də qardaşım olan. Burada çalış, xalqın nəbzini tutasan. Narahat olma bro. Chill. Rahat ol. Chill mean. Sən bilirsən ki, onlar bugün həyatlarında görmədikləri energetikanı görəcəklər. Çünki mənim energetikam telekinetikadır, ma bro. Taksi geldi. Hala taksi çağır mısın, taksi gelsin? Gel. Burası getim var. Çeçen de öyle. Açığı mənə Emiş zəng elədi. Emişlə də yaxşı aramız var da.
Biz zəng elədi, dedi ki, biz bir nəfər var, gəlsin burada çıxış eləsin. 20-30 manatda pul verərsən ona, zor olardı. Ola, mən də fikirləşdim ki, nə olar, qaqaşı, gələr çıxış eləyər, buralar da biraz müasirləşər də, bomba kimi olar da, necə deyərlər, hə? İmiş də mənim əmmə oldu, hə? Ha, belə əmmə oğlu, ya, soxa... Okay, yeah, gla gla, we, yes, hey, MC Tapanca. Back to the black Tapanca, MC Tugan, Tugan, Master we die diamond in the big pun, Biggie. Bu stil küçelerden ses ses cay tufan, tufan. Buralarız hep, buralarız hep, bakıyorum lan. Big chain, big games, let's go. Master we burada criminal, yaşayırı bu hayatı maksimal. Her gün sanki bir serial, pulları çekir terminal. Ey, asan değil burada fag little lifestyle. Tapanca çekmir ayağını gazdan. Küçelerden sesi eşit ve yaz, burada çeksizliği var. Elim iki Mars'tan benim eylem benim senem. Olar bizi göreceğler bileceğler. Senli değil bizi tapmam, bizi çeymek. Koymuram izmenim elim elceyle. Bad Brad fam tanışır burada doğrunu faklar. Nə olub sənə? Nə olub? Niyə bir kefsən? Lüboy artistin həyatında belə bir uğursuzluq olardı. Yaxşı. O boyda Tupaka 5 dənə güllə vurdular. İndi sənə bir dənə şillə vurublar deyən özünə gedirsən. Yaxşı, başlama. Yaxşı, yaxşı, yaxşı. Nə çəksən? Rəhd ol buradan, rəhd ol. Yaxşı. Qaqa, nə oldu? Özünə gəldin? Qaqa, sən yaraşmır, qaqacar. Yaraşmır sənə. Sən nə tər deyirsən? Sən brosan, qaqa. Sən homisən. Ay, sən MC Tapancasan, raqatqa deyilsən. Kimsən sən? MC Tapanca. Kimsən sən? MC Tapanca. Kimsən sən? MC Tapanca. Biraz möhkən, kimsən sən? MC Tapanca. Kimsən sən? MC Tapanca. Yaxşı, Tapanca zat nədir? Qışqırırsan, cəmat var, gəlib söyləyərlər. Dur, getdim. Brad. Sigaretim var. Evet, çeken değilim de. Güne gitme soruşursan. Kısaca, bugünkü gün bir sınav idi. Sabahki günde bir sınav olacak. Bu Azerbaycanca desey benim hayat tarzım. İngilizce desey benim lifestyle'ım. Rusça desey это мой образ жизни. Fransızca desey le séjour. Kaka, babun düz dedin. Hayatımız öyle le séjour'dır. Haydi yaxşı kaka, sağollaş gedek. Küçeler sahnemde alırım elime mikrofonu. Arxa fonda, homim yazır səsimi diktafona. Giyinirəm Adidas, fikir verirəm Vitfasona. Kasetimi qoyub səsləndirirlər magnetofonda. Bu oyunun var riski. Süzəcək bizə bar viski. Bu oyun impala kimidir, fırlanan bax diska. Oyanıram artıq yuxudan mən elə bil Matrix-əm. Yes, Sersky, from the Who. Qaqa, de yaxşı. Mən getdim evə. Sabah səhə yığacaq. My main sorry, sabah məndə alınmır. Sabah crazy gündür, sabah full day busy. Niyə? Evdəkilər rayondan gəlir, onları qarşılayacam. Sən deməli, ged evə, getdincə. Mən səni sabah özüm yığacaq. Appreciate that. Take care, my broski from the hood. Kim deyə var? Hə, bro. Qaqa, hacar. Qaqa, niyə eləmirik? Sənə metlaq lazımdır, kafel. Qaqa, ünvanı at mənə, konumu at. Hara desən gətirərik. Problem yoxdur. Heç bir problem yoxdur. Qaqan qonluğunda at. Okay, yeah. Gla, gla, we, yes. Hey, MC Tapanca. Back to the black Tapanca, MC Tugan. Tugan. Master we die diamond in the big pond. Biggie. Bu stil küçelerden ses ses cay tufan. Tufan. Pullarız hep, buralarız hep, bakıyorum lan. Big chain, big games, let's go. Master we burada criminal. Yaşayırı bu hayatı maksimal. Her gün sanki bir serial. Pulları çekir terminal. Ey,
insan deyil burada fərqli lifestyle tapanca çəkmir ayağını qazdan küçələrdən sizə eşid və yaz burada çəksizlik var elə bil ki Mars'dan mənim əylənmədim sənəm onlar bizi görəcəklər biləcəklər sən de deyil bizi tapmaq bizi çəkmək qoymuram iz mənim əlim əlcəklər bad broad fam danışır burada doğrulu faktlar açılır əl bizdədir kartlar evimiz bura Agara Quartal yalla yalla küçələrdən səslər küçələrdən səslər adımız küçələrdən əzbər küçələrdən səslər okey küçələrdən səslər adımız küçələrdən əzbər say what küçələrdən səslər küçələrdən əzbər adımız